Türkiyəli müğənni İrəm deyir ki, şəxsi həyatı ilə bağlı açıqlama verir. Axşam az xəbər verir ki, konsertində jurnalistlərin suallarına cavablayan ifaçı övladlığa uşaq götürmək istədiyini bildirir. Əgər 40 yaşına dək övladım olmasa, uşaq götürüb saxlayacağım. Hətta buna görə araşdırmalara da başlamışam. Qeyd edək ki, sənətçi bir dəfə evlənib və boşanıb.